Baxın ki, biləsiniz, yenə ulduz, hər yer ulduz. Parıldayan rubrikamız Dance Time-da yeni rəqs nömrələrini öyrənmək imkanını qaçırmayın. Kraliça Letisiya bütün dünyanın diqqəti üzərində olan xanımlardan biri, bəzən birincisi. Də bu dəfə yolunu İspan sarayından salıb. Onun bu arabası isə Maseratidir. Bu bahalı brend haqqında xeyli məlumat toplamışıq. Beləliklə, başladıq. Xanımlar və cənablar, xoş gördük sizi. Beləliklə, baxmağa nə var? Düz bir saatlik sizin evinizin qonağıdır və bu bir saat ərzində sizinlə mən Aytən və Ulduz Bayram olacaq. Ümid edirəm və əminəm ki, çox maraqlı yenə də bir veriliş olacaq. Yenə burada olmaq çox xoşdur. Hələ ən maraqlısı oldu. Bugün mən də qonağam. Ulduz da qonaqdır və maraqlısı oldu ki, artıq biz başqa ulduzu görəcəyik. Yeni yaşında daha bəli. Daha gözəl, daha başqa ulduzu görəcəyik. Aytən, mən artıq 1/4 əsr yaşamış bir insan olaraq baxmağa nə var dayan. Ağ saçların harda doldu? Ağ saçlarımı gizlətmişəm, rəngləmişəm. Doğrudan ağ saçlarım var əslində. Doğrudan var? Hə, var. Amma o yaşdan deyil məncə. Hər halda mən bütün tamaşaçılarımızı salamlayıram dostlar. Hər birinizi xoş gördüm. Baxmağa nə var studiyasında olmaq yenidən. Çox xoşdur mənim üçün, çox darıxmışdım bu studiya üçün və sizi salamlamaq üçün əlbəttə ki. Belə hörmətli tamaşaçılar və biz keçirik ilk rubrikamıza. İlk rubrikamız Dance Time-dır və Dance Time-da yenə ulduz. Yenə ulduz olacaq. Ulduz, nə edirsən Dance Time-da? Dance Time-da yenə də rəqs. Rəqs olacaq və hərəkətlər göstərəcəm. Bəzən olur ki, tək oluram Dance Time-da, bəzən qonaqlarım olur. Bu dəfə də təkəm və qarışdırıram hər dəfə hərəkətləri, müxtəlif rəqslərdən öz bildiklərimi, bildiyim bazı hərəkətlərini tamaşaçılarıma öyrədirəm. Nə gözəldir. Öyrənmək həmişə yaxşıdır. Hələ-hələ pozitiv nə isə öyrənmək, rəqs etməyə öyrənmək. Doğrudan da məncə hamıya lazımdır. Məncə hamıya lazımdır, amma hamı öyrənə bilmir. Bilmirəm, baxın, biri mənim. Öyrənə bilir, heç öyrənə bilmirəm. Və Ulduz yadında biz bir dəfə, deməli, bizim Əsmərin toyu olacaqdı və Ulduz bizə rəqs öyrədəcəkdi. Onların içində cəhd elədim də. Cəhd elədi, amma ən pis oynayanı mən idim. Bax, mən də heç öyrənə bilmirəm, musiqi duyumum yoxdur. Deməli, uşaq olanda ana məni birinci sinifdə apardı musiqi məktəbinə və piano dərslərinə. Deməli, orada uşaqlara, uşaqları belə əllə belə-belə çal, belə əl çəpik əl çalmaq prosesi var idi və onu təkrarlayırdıq. Həmişə düz eləyirdim. Amma müəllimə dedi ki, yenə də sənin musiqi duyumun yoxdur. Mən də özümü etiraz edirəm ki, bəs onda mən necə sizin etdiklərinizi təkrarlaya bilərəm? O deyir ki, sənin çox yaxşı yaddaşın və diqqətin var. Sən onun sayəsində tez bunu təkrar eləyirsən. Amma sənin musiqi duyumun yoxdur. Məndə də bu var. Səndə də doğrudan var. Amma bu cür qəşəng rəqs edirsən. Mən rəqs edən biri olsam belə, mən çox yaxşı götürmə qabiliyyətim var, əzbərləmə qabiliyyətim var. Amma yəni çox çalışan biriyəm, çox məşq edib hərəkətlər öyrənən biriyəm, amma musiqi duyumum yoxdur. Deməli, çünki mən çox gec başlamışam həm də. Bəlkə ona görə də ola bilər. Uşaqlıqda başlasaydım, yəni 19 yaşımda başlamışam, məncə bu biraz gecdir. Və belə çox mahnılara qulaq asıram bunun üçün. Aha, amma mən də çox musiqini çox sevirəm. Amma musiqi duyumu ondan deyil məncə. Musiqini sevirsən, amma musiqi duyumun yoxdur. Düzdür. Məncə də ola bilər belə. Yəni, barışmaq lazımdır. Bəzi şeylər, dəyişdirə bilmədiyimiz şeylərlə gərə biz barışaq. Mənim kimi və biz Ulduzun, yox, dance time-ına baxaq. Yenidən mən gəldim qarşınızda. Mənəm Ulduz Bayram və Harmony Dance Studio-dan sizi salamlayıram. Əvvəlcə Harmony Dance Studio-ya dərin təşəkkürlərimi bildirirəm. Bizə hər zaman dəstək olduğuna görə. Əgər siz də müxtəlif rəqslərlə məşğul olmaq istəyirsinizsə, mütləq və mütləq Harmony Dance Studio-ya baş çəkməlisiniz və yaxud da Instagram-dan, Facebook-dan, əlaqə nömrələrindən onlarla əlaqə saxlayıb ətraflı məlumat ala bilərsiniz. Mən isə bugün yenidən yalnız qarşınızdayım, çünki bugünkü hərəkətlər yenə məndən olacaq. Ümid edirəm ki, keçən dəfəki hərəkətləri öyrənmisiniz. Bu dəfəki hərəkətlərim biraz fərqlidir. Bu dəfə
belə deyərdim, bu yaxınlar deyəndə ötən verilişlərimizdən birində Zaur Kərimli qonağımız olmuşdu və o popping-dən bir neçə sadə hərəkət göstərmişdi, baz hərəkəti və siz artıq popping haqqında biraz məlumatınız var. Çox zəngin bir rəqs növüdür və hal-hazırda belə çox məşğul olunan, istifadə olunan bir rəqs növüdür. Və bugünkü hərəkətlərim biraz popping-dən alınma hərəkətləri olacaq və ayaq hərəkətləri olacaq. Çox maraqlıdır, biraz qarışıq olsa da ümid edirəm ki, mənim tamaşaçılarım çox qabiliyyətli tamaşaçılardır, ona görə də tez öyrənəcəklər. Hazırsınızsa, mən istəyirəm ki, artıq keçid alım səbirsizliklə hərəkətlərimi izah edim. Dostlar, başlayırıq ilk hərəkətimizdən. Bu hərəkəti mən bir də qeyd edeyim ki, bu hərəkəti siz müxtəlif rəqslərdə, yəni yalnız popping oynamanıza ehtiyac yoxdur. Hər bir halda istifadə edə bilərsiniz. Hətta siz battle-da məsələn bu hərəkətlə giriş edə bilərsiniz, çıxış edə bilərsiniz və ya da hər hansı bir rəqsə yenidən giriş etmək alınar bu hərəkətlə. Mən belə düşünürəm, hər zaman istifadə edirəm. Hətta klubda rəqs edərkən belə bu hərəkətdən istifadə edə bilərsiniz. Belə, başladıq. Sağla başlayırıq. Sağ ayağımız pəncədə olur və biraz sürüşdürürük içəri tərəfə dizimiz. 1, eyni ilə də sol. 2. Çox asan görünürəm. Göstərirəm. 1, 2. 1, 2. Növbəti hərəkətimizdə, ümumiyyətlə bütün hərəkətlərdə belə bir şey var. Dönmə hərəkətlərində siz əgər ancaq dabanla dönsəz, bu sizin üçün çox çətin olar və yaxud da ancaq pəncə ilə. Yəni, çox çətin dönərsiniz. Amma bir pəncə, bir daban istifadə etdiyiniz zaman daha rahat dönürsünüz və çox səliqəli və gözəl görsənir hərəkətlər. Burada da ondan istifadə edəcək. 1, 2. Baxın, burada ayağımızı geri qaytardığımız zaman sağ ayağımız dabanda olur və pəncəni onun altından keçiririk. Baxın, diqqətlə. Bir də göstərirəm. Bu hərəkətlər çox diqqətli izlənilməlidir və yavaş-yavaş öyrənilməlidir. Bir də göstərirəm. 1, 2, getdik. Baxın, pəncəmi keçirdim dabanın altından və gördüyünüz kimi artıq dönmüşəm. Bu şəkildə qalırıq. Bundan sonra yenə də daban və pəncədən istifadə edərək dönürük digər tərəfə, sağ tərəfə və elə dönürük ki, sol ayağımız qabaqda olsun. Deyirsiniz necə? İndi göstərəcəm, görəcəksiniz. Baxın, bu şəkildə. Gördünüz? Fokus, fokus. Bir də göstərirəm. 1, 2, keçirdik pəncəni dabanın altından və daban. Dabanda, sol ayağımız dabanda, sağ ayağımız pəncədə. Sol daban, sağ pəncə və dönürük. Çox rahat bir şəkildə. Əgər burada dabanla dönsəydik, yıxılardıq. Əgər burada pəncə ilə dönsəydik deyin, istədiyimizi tam şəkildə almazdıq. Ona görə həm də gözəl görünməzdir. Ona görə də biz necə dönürük? Daban və pəncə ilə. Döndükdən sonra sol ayaq gedir arxaya, sağ gəlir qabağa. 1, 2. Çox sadə. Getdik. 1, 2, 3, 4, 5, 6. Burada bəlkə də kənardan hələ hərəkət etmirsinizsə, sizə çox asan görsənə bilər. Amma asan deyil. Etdiyiniz zaman qarışdıracaqsınız yəqin ki. 1-dən. 1, 2, 3, 4, 5, 6. Bundan sonra isə yenidən biz dönməliyik sol tərəfə. Necə dönürük? Əlbəttə ki, yenə pəncə və dabandan istifadə edərək. Qabaq ayağımız, yəni sağ ayağımız pəncədə, sol ayağımız dabanda yıxılmamaq üçün dönürük. Çox sadə. Döndükdən sonra yenidən sol ayaq arxaya, sağ qabaq. Bu qədər. Bir də göstərirəm. 1, 2, 3, 4, 5, 6. Diqqətli olun. 7 və 8. Bir daha. Mənlə birlikdə etməyə çalışın. 1, 2. Görürsünüz, əllərimi də ona uyğun, ayaqlarıma uyğun tərpədə bilərəm. Yəni, etməyə də bilərsiniz. Amma etsəniz daha gözəl görünər. Təsəvvürünüz, siz bunu hər hansısa bir partidə və yaxud da klubda oynayırsınız. Necə gözəl görsənlər? Yavaş-yavaş göstərirəm, narahat olmayın.
1, 2, 3 və 4, 5, 6, 7, 7 və 8. Öyrəndiniz deyəsən, öyrənə bilmədiniz. O zaman nə edirsiniz? O zaman hərəkətləri təkrar edirsiniz. Dostlar, güzgü qarşısında çox məşq edin. Evdə gəzirsiniz, məsələn, bu hərəkətlərlə gəzin. Və yaxud da çöldə gəzirsiniz, yenə də bu hərəkətlərlə yalnız və yalnız o şəkildə öyrənəcəksiniz. Mən şəxsən elə edirdim yeni öyrəndiyim zamanlar. Hər yerdə bu hərəkət edirdim, hər yerdə bildiyiniz. Harada boş qalırdımsa edirdim və nəhayət öyrəndim. Siz öyrənə bilərsiniz, heç də çətin deyil. Növbəti hərəkətimizə keçid alıram. Bugün ayaq hərəkətlərindən başlamışkən bir hip-hop hərəkətini də göstərmək istəyirəm sizə. Hazır ayaq hərəkətlərinə başlamışkən istəyirəm ki, bir hip-hop hərəkətini də sizə göstərim. Hal-hazırda ağlıma gəldi. Bunu da klubda rəqs edə biləcəyiniz bir hərəkətdir. İstifadə edə biləcəyiniz. Burada artıq əllər rahat bir şəkildə olacaq, amma ayaqlarla artıq o hərəkətləri edəcəksiniz rahat və siz orada ulduz olacaqsınız. Göstərim dostlar. Hip-hop hərəkətində yenə də pəncə dabanından istifadə edərək istifadə olunan bir hərəkət var. Baxın bu hərəkət. Bu hərəkətdə bizdə səhv etmirəmsə, Miray Gözəlova qonaq olduğu zaman şafılda göstərmişdi. Bu hərəkət doğrudan da həm şafılda, həm xausda, həm hip-hopda, popingdə istifadə olunur. Gəlin öyrənək, yəni bu qədər çox rəqsdə istifadə olunursa, demək ki, bir hikmət var, öyrənməkdə fayda var. Yenə də bir ayağımız, bəncə də bir ayağımız dabanda, dönürük və dönürük. Görsünüz, necə rahat dönmək olur. Yəni, ikisi dabanla dönəndə daha çətindir, pəncə ilə dönəndə də biraz çətindir. Amma belə olanda çox gözəl görünür. Bu hərəkət birinci buradan başlayırıq. Birinci bunu öyrənin. Bu cür dönməyi yıxılmadan, tarazlığı saxlayaraq dönməyi öyrənin. Və sonra dönərkən biraz oturun, qalxın, oturun, qalxın, oturun, qalxın, oturun, qalxın. Artıq sizin bir hərəkətiniz var, gördüyünüz kimi. Bundan sonra növbəti hərəkətə keçid alaq. Burada bir bunu elədiniz. Sonra bunu bu şəkildə də edə bilərsiniz. 1, 2, 3, 4. Artıq sizin daha gözəl bir hərəkətiniz var. 1, 2, 3, 4. 1, 2, 3, 4. Və yaxud da əksinə. 1, 2, 3, 4. 5, 6, 7, 8. Bundan sonra növbəti hərəkətə keçək. Bu hərəkətdə siz bayaq göstərdiyim bu hərəkət var. Bax, bu hərəkət eyni hərəkətdir. Sadəcə, siz gəzirsiniz hərəkətlə. Elə bil ki, pəncə, daban, ayaqlar bu şəkilə gəlir. Sonra açılır, dabanlar birləşir. Sonra yenə pəncələr birləşir. Və siz artıq açırsınız ikisini də yerə qoymadan. Davam edirik. Yenə bu şəkildə dabanlar yığıldı. Pəncə, daban və açırıq ikisini də. Bunu təsis eləyəndə çox gözəl görünür. Oy, özüm də qarışdırdım. Bir daha göstərirəm. 1, 2, 3, 4, 5, 6, 7, 8. 1, 2, 3, 4, 5, 6, 7, 8. Görürsünüz, çox rahatdır. Və siz artıq əllərinizi burada istifadə edə bilərsiniz. İstədiyiniz şəkildə. Bum, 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 bum. Çox rahat. Yəni, əllər burada sərbəstdir. İstədiyiniz kimi fantaziyanıza uyğun hərəkətləri edə bilərsiniz əllərlə. Bir hərəkət də sonunda göstərmək istəyirəm. Çox həvəsə gəlmişəm bugün. Selena, I'm smoking that reefer, see I don't know, see I don't know, I'm looking for Selena, beautiful girl, have you seen her? Növbəti hərəkət isə məşhur Michael Jackson'ın məşhur hərəkətidir, bildiyiniz kimi, bax bu hərəkət hər kəsin görüb məhdəl qalıb, amma edə bilmədiyi bir hərəkətdir. Qeyd edim ki, bu hərəkəti mən hələ rəqsə başlamamışdım, çox balacaydım.
o vaxtdan öyrənmişdim və bundan hər zaman fəxr edirdim. Hər yerdə bildiyim bu tək rəqs hərəkətini hər yerdə nümayiş etdirirdim. Amma sonra rəqsə başlayandan sonra bu hərəkət mənə çox kömək oldu. Çünki mən çoxlu hərəkətlər öyrəndim, slide hərəkətlər ayaqlayan və bu hərəkəti bilməyim artıq mənə çox-çox kömək elədi ki, o birisləri daha tez öyrənim. Ona görə mən nəyə görə bunu danışdım? Artıq mən kiçik yaşlarda hərəkəti öyrəndiyimə görə o və çox elədiyimə görə, illərlə etdiyimə görə o hərəkət artıq mənim ayaqlarıma hopmuşdu, canıma hopmuşdu. Yəni, demək istədim odur ki, bir hərəkəti nə qədər çox təkrar etsəz, o qədər çox o hərəkət sizin olar. Və nə qədər çox bir hərəkəti təkrar edib sizin olan hərəkətiniz olsa, o zaman digər hərəkətləri fərqi yoxdan rəqs olur olsun, o qədər tez götürərsiniz. Ona görə çalışın, çoxlu hərəkətləri elə-belə öyrənməkdənsə, bir neçə hərəkəti tam öyrənin. Belə. Bu da ulduzdan ulduz kimi bir məsləhətdir. Davam edirik. Mən istəyirəm ki, hərəkətimizə keçid alaq, dostlar. Michael Jackson hərəkəti necə olunur? Əslində, çox sadədir. Sadəcə burada biraz detallar var ki, diqqətli olub onu etməlisiniz. Dostlar, burada arxa ayaq pəncədə və qabaqdakı ayağı, yəni sağ ayağı sürüşdürürsünüz onun yanına. Gördünüz? Rahat bir şəkildə. Bum. Və sonra arxa ayağı aşağı salırsınız, yəni tabanı, qabaq keçir pəncəyə və arxanı sürüşdürürsünüz. Bundan başqa bir şey yoxdur hərəkətdə. Yəni, hərəkəti sadəcə çox edin ki, siz onu belə quru etməyəsiniz, daha belə sulu, belə rahat. Elə görsənsin ki, siz sanki uçursunuz. Bax, belə. Bir də göstərirəm, qabaqda da ayağımız gəldi arxaya, döndü, arxaya, döndü, arxaya. Burada dizləri qırmaq da önəmlidir. Dizi qırdığınız zaman daha gözəl görsənir hərəkətdir. Mən istəyirəm ki, elə buradan ağlıma gəldi bugünkü bu hərəkətdən sonraki. Növbəti dərslərimizdə mən sizə bir neçə slide hərəkət göstərəcəm. Hansı ki, o sizdə sizi gözəl göstərəcək, hərəkətlərinizi daha gözəl edəcək və siz kənardakıları təcrübləndirəcəksiniz. Yəni, onlar buna qeyri-adi baxacaqlar. Halbuki, onların hər birisinin bir sirri var. Bugünkü hərəkətlərimiz bu qədər idi, dostlar. Mən istəyirəm ki, sonda yenidən Harmonidan studiyaya təşəkkürümü edim dəstəyə görə ki, hər zaman sizin qarşınızda oluram, bu zalda oluram və sizə hərəkətlər göstərmək imkanım var. Əgər yaxşı öyrənmək istəyirsə hərəkətləri bir daha söylüyorum, təkrar-təkrar edin. Təkrar verilişlərimizi izləyin. Baxmağa nə var verilişi YouTube-da paylaşılır bütün bölümlər yayınlanandan sonra. İzləyin və orada Dance Time rubrikasında bax bu hərəkətləri təkrar-təkrar baxın video və öyrənin ki, gələn dəfəki rubrikamıza hazır olasınız, gələn dəfəki rəqsimiz isə bu sürpriz qalsın, gələndə görəsiniz. Sağ olun! Dünyanın ən gözəl xanımı, moda ikonası deyə təqdim eləyə bilərəm onu və mən də bu fikirlə tamamilə razıyam. Səncə söhbət kimdən gedir? Mən bilirəm, çünki bayaq kompüterinde baxdığın xanımı və çox bəyəndin, onu bilirəm ki, kraliça Leticia'dan söhbət edir, İspanya kraliçasına. Amma durdum, bu qədər xoşuna gələcəyim bilməzdim. Çox bəyəndim. Ən çox bilirsən, düzü xarici görünüşünü birinci gördüm şəklini və dedim, nə gözəl qadındır. Və sonra onu oxudum haqqında, ondan sonra daha çox gözümdə gözəlləşdi. Daxili üzünə vuran qadındır o. Qəribə bir daxilində işıq var və Ulduz, çox maraqlıdır ki, Zara Mango kimi İspanya bəyikləri olan geyimlərin könüllü olaraq mankenliyini öz üstünə götürüb. Və nə gözəldir bir ölkəsinin, yəni ölkəsində dizayn olunan brendləri geyinir və bundan utanmır. Baxmayaraq ki, çox baxalı geyimlər almağa onun imkanı var. Və bir dənə də söz deyim, çox mənim xoşuma gəldi. Əslində biz rubrikamızda onun ziynət əşyalarından məlumat alacaq, amma
geyindiklərini təkrar-təkrar geyinmək trendi başlatdı cümləsi də oxudum və yəni həqiqətən təəccübləndim. Wow, elədim. Mən belə təkrar-təkrar geyinmək istəməyən hər kəs belə də, xanımlarda bu var. Yəni təkrar geyinmək istəmirsən bir geydiyini. Ona görə biz həmişə şikayət edirik. Geyimim yoxdur. Yoxdur deyir. Nə geyinim bilmirəm. Bugün geyinəcək heç nəyim yoxdur deyirik. Amma hətta kraliça olasan və geyindiklərini təkrar-təkrar geyinəsən, halbuki sənin bu qədər imkanın var. Bəli. Deməli, gör, nə gözəl özgüvəni olan bir xanımdır və Ulduz hesab olunur ki, onun mücrüsündə olan sırğaların sayı hesabı bilinmir. Amma eyni zamanda o çox bijuteriyaları da taxmağa özünə icazə verir və bunlardan da istifadə edir. Və hesab olunur ki, onun çox bahalı düzdür, zinət əşyaları var və onları da əsasən qaynanası, qaynatası ona hədiyə edib. Aha, yəni özü özü almağa bir o qədər buna istəmir belə şeyləri. Əslində bunun içində olanda bilirsən, aytan istəyirsən, o artıq doyursan ondan. Ulduz, çox üzr istəyirəm sözünü kəsirəm. Onu düzdirsən, bu doyursan, bulduq içində, əgər bu sənin artıq varındır. Amma bir məsələ də var, bax, Debrubi kasını mən işləyirəm, hazırlayıram. Deməli, bir neçə kraliçalardan söhbət gedib və hamısının kraliça Rani olsun, məsələn, İordan kraliçası. Halbuki bir o qədər də varlı ölkə deyil. Amma o kraliçaların bahalı geyimləri ilə həmişə söhbət olurlar. Kraliça Moza, səhv edəmirəmsə, yəni bir çox kraliçalar var və bahalı geyimləri ilə söhbətə səbəb olurlar. Hətta bəziləri deyirlər ki, bizim geyimlərimiz şişirdilir mediada. Bu first ladylərə, kraliçalara xas olan bir əlamətdir. Çünki görürlər ki, ölkələrində olan bəzi problemlər yaşanır və insanlar artıq onları qarşı çıxır. Niyə bu qədər bahalı geyinir bizim kraliçamız və onlar da bu cür açıqlama verirlər. Yəni, belə hallar baş verir və onların fonunda kraliça Letizia xüsusilə parıldayır Birmingham kimi. Məncə də və onun həyatı da çox maraqlı, keşməkeşli, belə keşməkeşli deməzdim, amma çox mübarizə aparıb həyatında və heç mən onu bilmirəm. Həm, və öz istəyinə çatıb və sonra da jurnalist səhv etməmsə aparıcı olub özdə, aparıcıda maraq olub, çalışıb, vuruşub, sonra aparıcı olub və elə bu ziyafətlərin birində kralla tanış olub, şahzadəni və evləniblər. Bəli, belə. Və bir də nə demək istəyirəm, bu geyindikləri təkrar-təkrar geyinmək brendi çox ora toxundum. Deyir, belə bir şey oxumuşdum moda ilə bağlı bir xəbərdə. Demək ki, əgər sən bir geyimi çox geyinsən, yəni, məsələn, hər hansı bir köynək ola bilər və yaxud da bir pencək ola bilər, çox geyinsən, artıq o geyim, yəni bu doğrudur nə baxımından, yəni sənin stilini görsən mənim baxımından ki, sən həmin artıq o geyimlə sən insanların yaddaşında qalırsan, bildin necə? Hər dəfə bir geyimdə olanda tam olaraq bir obrazın olmur, amma sən deyə, kimisə ağına sən gələndə o geyim artıq sənin üzərində olur və sən insanların yaddaşında qalırsan. Ulduz, çox maraqlıdır. Çox maraqlıdır. Yadıma bir sənə nə düşdü? ASTB-nin çox məşhur diktorlarından Nəsimi Nəbizadə. Deməli, biz birlikdə işləyərkən o həmişə qadınlara deyirdi ki, heç olmasa bir geyimi iki dəfə təkrar geyinin ki, qoy yadımızda qalsın. Ay, sağ ol. Görsən, mən sırf bunu deyirəm. Kişilərin nöqtəyi nəzərindən bu belə deyirdi. Əks cinsin nöqtəyi nəzərindən. Və hər zaman bəylər daha çox eyni geyimi geyinirlər. Onlar daha çox Yəni, onlar fikir vermirlər bir o qədər. Bəli. Bir geyimdə iki dəfə görsəməkdən utanmırlar. Amma xanımlar, artıq mənim heç nəyim yoxdur. Mən biabır oldum, bir geyim iki gün geyinirəm. Amma mənim xoşuma gəlir, Ulduz. Mən əgər bir özümü çox rahat hiss edirəmsə, 4 gün dalbadal o geyimi geyinirəm. Amma mən dalbadal geyinə bilmirəm. Mən çox rahat geyinirəm. Yəni, sabah geyinməyim, bir neçə gün sonra yenidən geyinərəm. Amma mən kraliça deyilik. Düzdür. Amma mən fikirləşirəm, məsələn, özümü çox qəşəng hiss edirəm, bu geyimi çox dəbli hesab edirəmsə, o geyimdə 4 gün dalbadal işə gələ bilərəm. Hətta arada uşaqlar zarafat edirlər ki, sən gecə evdə qalmamsan, dərəm, yox. 4 gün dalbadal onu geyirəm və sonra artıq onu qoyuram bir kənara, bir uzun müddət unuduram onun haqqında. Maraqlıdır. Bu da maraqlı yanaşmadır. Və mən istəyirəm ki, artıq keçid alaq sujetimizə görək zinət əşyaları hansılarda Aytənin hazırladığı sujetdə birlikdə izləyək. Sırğa
Qasırğalara böyük rəğbət bəsləyən İspaniya kraliçası Letisiya obrazını istər xüsusi dizayn, istərsə də ucuz bəzək əşyaları ilə tamamlamağı sevir. Kraliça Letisiya müxtəlif formalı sırğaları sınaqdan keçirməyi xoşlayır. Əlahəzrətin ən gözəl geyimlərini bu aksesuar olmadan təsəvvür etmək mümkün deyil. Sırğa Chanel-in bir cüt bahalı mirvarisi, yaxud da demokratik brendlərin ucuz qiymətli bəzəkləri də ola bilər. Qarderobuna Zara kimi orta təbəqənin də müraciət edə biləcəyi brendlərin məhsullarını daxil edən kraliça aksesuar mövzusunda da eyni prinsipə əsaslanır. Onu geyimin və aksesuarların qiymətindən daha çox üzərində necə görünməsi maraqlandırır. Odur ki, sahib olduğu ailə nüfuzuna baxmayaraq, özünü yalnız qiymətli zinət əşyaları ilə məhdudlaşdırmır. O, bəzək əşyalarını xüsusi qayğı və ehtiyatla seçərək, nəinki öz obrazı ilə, həm də makyajı ilə mükəmməl ahəngə nail olur. İspaniya kraliçasının mücrüsünə nə qədər sırğa daxil olduğunu saymaq mümkün deyil. 2014-cü ildə həyat yoldaşı İspaniya kralı təyin olunduqdan sonra krallığın qiymətli əşyalarından limitsiz istifadə imkanı əldə edib. Habelə o şəxsi kolleksiyaya sahibdir. Bir sıra bəzəklərini isə kraliça Letisiya zərgərlik evlərinin hədiyyəsi kimi qəbul edib. Ola bilsin bu krallıq ənənələrinə ziddi, lakin ölkədəki iqtisadi vəziyyəti nəzərə alsaq, onu haqq qazandırmaq olar. İstisna halları çıxsaq, tünd rənglərə üstünlük verən kraliça açıq rəngli daşqaşları taxmağı sevmir. Bunu o, gözlərinin açıq rəngli olması ilə izah edir. Bijuteriyalara sevgisini heç vaxt gizlətməyən Letisiya ucuz bəzək düzəklərə axşam obrazlarına da əlavə edir. Nəticə isə adətən uğurla alınır. İri və qeyri-adi formalı sırğalar monarxların qulaqlarında nadir hallarda parıldayır. Ancaq çoxlarına məlumdur ki, Letisiya krallığın geyim koduna itaət edən biri deyil. Zərif və klassik dizayn kraliçanın üslubuna xas deyil. Bununla belə qeyd etmək lazımdır ki, bəzi incə modellər İspaniyanın kraliçasının gözləri ilə mükəmməl ahəng yaradır. Bəzi aksesuarların qiyməti məlum deyil, amma dizaynın incəliyi və brilyantların təmizliyi nəzərə alınsa, minlərlə avro dəyərində hesablanır. Yeri gəlmişkən, onlardan bəziləri kraliçanın qaynatası ilə qaynanasının toy hədiyyəsidir. Müşahidəcilərin fikrincə, bəziləri isə bəlkə də yaxın şərq krallarından birinin hədiyyəsidir. Keçid alırıq ən dadlı, duzlu, ən yeməli rubrikamıza, amma yeməyi ən sevməyən xanım indi onun haqqında sizə danışacaq desertdə. Deməli, tabasko sosundan danışacaq. Bəli, nədənsə doğrudan da yeməyi sevmirəm, soslar falan bunlarla heç əlaqəm yoxdur. Amma yeməyi çox sevən insanlar əlbəttə ki var. Mən düşünürəm ki, tamaşaçılarımız arasında da biri də Aytən, əlbəttə ki və tamaşaçılarımız arasında da mən düşünürəm çoxdur yeməyi sevənlər. Ona görə onlar üçün maraqlı olacaq bu rubrikamız. Deməli, Tabasco sosundan danışacaq. Amerikada istehsal olunur, olunub bu sos və qanlı Mary kokteylinin əsas ingredienti sayılırmış. Qanlı Mary kokteylinin? Aa, maraqlıdır. Sən dadına baxmısan heç onun? Yox. Əslində mənə baxmamışam. Amma adını çox eşitmişəm. Hə, belə tomatla olur, aha, mən bildiyimə görə. Və Yelizavetanın ən sevdiyi, belə deyərdim, sosuymuş, Tabasco sosu. Çox da acılıdır. Mən də sevirsən acılı soslar. Ulduz, mənim dərimdə problem var və mən acıdan tamamilə imtina eləmişəm. Yəni, bu məcburiyyətim var. Mənim, ona görə ki, yəni ki üzüm səpir acılı yiyəndə. İstiyotlu nəsə yiyəndə üzüm səpir. Hətta mən zəncəfili çay içəndə bir qorxa-qorxa içirəm ki, o da məni səpdirəcək. Mən acılı, belə çox, yəni həddindən artıq acılı yiyən deyiləm, amma arada bir könlümə düşür. Əslində yaxşı bir şey deyil, ümumiyyətlə. Yəni, acılı mədəyə ziyan. Metabolizmaya xeyirdir, yoxsa yox maddələr mübadiləsində? Nə bilim, mən mədəyə ziyan olduğunu bilirəm. Zil fikirlərimiz varmış. Amma yəni, hər ikisi yenə də normasında olmalıdır. Həmişə bu sözü deyirəm. Hər şey qaydasında olmalıdır. Acılın da çox abartanda mədədə qızartı yarana bilər. Ulduz, yadıma düşdü Nizami Gəncəvinin belə bir deməli, aforizmi var. Nə artıq su da artıq içsən, dərd verər o da. İnci bir saflığı varsa da suda, artıq içiləndə dərd verir o da. Hə, bax, bu sözə elə çox qiymətli sözlərdir məncə. Və anam hər zaman deyir ki, qızıl hədd var, həmişə onu qorumaq lazımdır. Yəni, o qızıl həddi nə aşmamaq, nə də az olmamalıdır. Yəni, normasında olmalıdır və bu, bütün həyatın bir qanunudur deyə düşünürəm. Hər yerdə, hər şeydə bu var. Yəni, mən o qızıl həddi.
Elə xoşuma gəlir ki, sənin anandan sitatlar gətirməyin və hər dəfə, yəni görsən necə ananın sözlərinə dəyər verirsən ki, onların hamısının beyninin bir küncündədir. Yəni, bu arada buradan ilə Ulduzun da anasına, öz anama, bütün analara salam göndəririk və... Allah qorusun bütün anaları, onlar başımızdan əksik, yanımızdan əksik olmasınlar. Və elə yəqin analar da bizi izləyirlər və öz gözəl balaları üçün desert rubrikasında olan sosu hazırlayacaqlar, yeməyin üstünə əlavə eləyəcəklər. Gəlin, Aliyənin rubrikasına baxaq. Tabasco sosu. Zövqlər müxtəlif olduğundan sos sevənlərin seçimləri də fərqlidir. Kimisi turş, kimisi şirin, kimisi acı, kimisi də bu dadları eyni zamanda hiss etməyi sevir. Beləcə turş şirin, acılı turş ya da acılı şirin soslar yaranıb. Seçim və dadlar çoxdur. Bugünkü desert rubrikamızda sizinlə məşhur Tabasco sosundan danışmaq istədik. Hindu dilindən tərcümədə Tabasco nəm torpaq ölkəsi deməkdir. Tabasco-nun vətəni Amerikanın Louisiana ştatında yerləşən Avery Island adalarıdır. Onun yaranması isə 1868-ci ildə Edmund McIlhenny adlı bir şəxsin çoxsaylı təcrübəsi və sınaqlarının nəticəsidir. Bu sosun hazırlanması üçün Edmund xüsusi Tabasco adlı qırmızı bibər növündən istifadə edirdi. Həmçinin yerli mədənlərdən çıxarılan duzdan və yüksək keyfiyyətli sirkədən istifadə olunur. Bu sosun əsas üstünlükləri ondadır ki, burada natrin həcmi azdır, kalori və yağlar yoxdur. Hazırlanma zamanı da təbii ingredientlər əlavə olunur. Əsl Tabasco üçün duz bugün də Ivory Island mədənlərindən götürülür. Bibərlər xüsusi istixanalarda becərdilir, məhsul əllə yığılır. Bibər və duzu qarışdırırlar və 3 il ərzində ağ palıddan olan çələklərdə saxlayırlar. Daha sonra sos bibər tumlarından və qabıqdan təmizlənir və bir ay ərzində ağ sirkə ilə qarışdırılır. Nəticədə acı bibərli sos alınır. Filtrdən keçirilən sos qablaşdırılıb bütün dünyada satışa çıxarılır. Tabasco təkcə Amerikada deyil, həmçinin İngiltərədə də populyardır. Deyilənə görə, Kraliça Yelizaveta bu sosu çox sevir. Maraqlı bir faktı da qeyd edək ki, Tabasco məşhur qanlı Mary kokteylinin əsas ingredientlərindən biridir. Hazırda Tabasco sosunun 8 fərqli növü buraxılır. Original Red, Green Jalapeno, Chipotle Pepe, Buffalo Style sosu, Habanero Pepe, Garlic Pepe, Sweet Spicy, Sriracha. Bu soslardan ancaq biri klasik reseptlə hazırlanan Original Red sosu 3 illik saxlamadan sonra istifadə edilir. Digərlərinə bu üsul tətbiq edilmir. Beləliklə, maqazin bölümünə keçid alırıq və maqazində bu dəfə J-Lo ilə bağlı danışmaq istəyirəm. Bəyənirsən onu, Ulduz? Çox bəyənirəm, onu bəyənməyən var. Ən çox nəyini bəyənirsən? Ən çox figurasını. Yox, doğrudan bəyənirəm, mahnılarını çox sevirəm, əlbəttə ki, əmiyyəcə rəqslərini sevirəm. Rəqsləri, filmləri, özü, yəni... Əfsanədir bir sözlə. Amma sən J-Lo-nun yerinə olsaydın əgər, bax o sığorta etdirdiyi orqanını sığorta elətdirərdin, yoxsa səsini daha çox sığorta elətdirərdin? Bilmirəm, yəni bu məncə onun fikrinə görə məncə bu yaxşı bir mövzudur, həm də danışmaq üçün. Və o vaxtda danışmaq üçün yaxşı mövzuydu, hə. Bax, maraqlı görünə olub, deməli, Alex Rodriguez-də nişanlısı, çoxdan da sevgilidirlər və artıq nişanlanıblar. Amma maraqlı bilirsən nədir? Biraz J-Lo ilə bir görməmiş deyilir və bilmirəm. Bax, deməli, Rodriguez ona 4,5 milyon dolları üzü alıb, nişan, yəni üzü təqdim edib ki, gəl nişanlana. Bunlar nişanlanandan sonra J-Lo idman zalına belə o üzüklə gedir.
Yəni, səncə bu görməmişliydi. Nə bilim, indi fikirləşdim, mənim 4,5 milyon dollarlıq üzüyüm olsaydı, mən hətta hovuza belə yəqin o üzüyünlə gedərdim. Amma yox, qorxardım, bax, itərdim. İtirərsən deyə, demək ki, o qorxmur. Etin gözünün üstünə qoyardım, belə-belə baxardım yəqin, ona. Söz verib ki, heç vaxt onu çıxartmayacaq. Yəni, hətta idmana da ondan gedir. İnsan istəmirsən, yəni ayırasan, özdə nişan üzüyüdür. Amma yenə də düzdür, amma idmana yox da. İdmana xeyirli onda bizdə çimərliyə gedən xanımların ziynət əşyaları taxdığına görə qınayırıq, amma J-Lo nədir, J-Lo-dur deyə. Amma bir dənə söz deyim sənə, Aytən, hətta o J-Lo olsa belə, o istədiyini bu şəkildə eləyə bilirsə, mən buna ancaq hörmət eləyərəm. Alqışlayır sənə. Bəs birdən sənin 4,5 milyon dollarlıq üzüyün olsa, onda ona gedərsən ondan idmanın, yoxsa yox? Yox, ancaq toya gedəndə dağaram. Ancaq toya gedəndə öz əlim ancaq belə deyənlər, belə-belə-belə. Hamı görsün, hamı görsün. Azərbaycanlı düşüncəsidir bu, biz belə böyümüşük. Və bəzən olur, və bəzən olur insanlar, bax, bu hamısını üzüyü taxır və bütün əlləri ilə də belə hərəkət eləməyə çalışırlar ki, onu görsünlər. Göstərsinlər, hə. Əslində, mən belə göstərişim o qədər də olan biri deyiləm, yəni təvəzzəkarlıqdan 1 kilometr uzaq olsa da, və sevmirəm belə bir şeylər. Və bizi izləyən zinət əşyaları bol olan xanımlar da deyilər, əslində sizin bizim qədər üzükləriniz də yoxdur, belə göstərirsiniz. Bəli, elə J-Lo dedin, Beyoncé da mən çox sevirəm və bu yaxınlarda Aygün Kazmovanın Instagram səhifəsinə təsadüfən, belə deyim, kəşfətdə qarşıma çıxdı Aygün xanımın şəkli və çox oxşatdım Beyoncé. Son zamanlar ümumiyyətlə çox dəyişib, onsuz da həmişə o baxımlı olub, gözəl olub, arıqlayıb, çox gözəlləşib. Hətta bu yaxınlarda bir xəbər də oxudum ki, hətta deyirlər ki, Aygün Kazmova qızından daha gənc görünür. Hə, mən o iki şəkillərini gördüm və fikirləşdim ki, Aygün Kazmova yəqin ki, özünün ən gözəl vaxtlarını hal-hazırda bu yaşlarında yaşayır. Məncə də və çox gözəldir. Çox gözəldir, amma Aygün Kazmova plastik əməliyyatlar etməzdən əvvəl yeni-yeni başlayanda da çox gözəl qadın idi və onda onun üçün ürəyim gedirdi. Və sən, məsələn, buna necə yanaşırsan, onun bax, bu əməliyyatlarına? Bu... Yox, əməliyyatlarına bağlı heç nə deyə bilmərəm. Yəni, öz kompleksləri olan insan və öz üzərində işləməyə çalışır. Bax, Ruya kompleksləri var idi və düzgün istiqaməti tutdu. Nəticədə çox gözəl bir qadındır. Amma məsələ nədədir? Mən Aygün Kazımovanın nəyini bəyənmirəm. Belə bir sosial şəbəkədə paylaşıb ki, sizdən gələn xoş SMS-lər, sizdən gələn xoş mesajlar sayəsində, məktublar sayəsində mən deyirəm ki, nə qədər düz eləmişəm həyatımı sizin üzərinizdə qurduğumu və həyatımı sizə həsr etdiyimə görə. Və mən onda mən belə düşündüm ki, bir insan bir məchulluğa olan sevgisini, bir məchulluq üçün yaşamağı nə qədər əslində acıdır. Çünki səhnə ki, var elə bir şeydir ki, sən oradasansa, sən yaxşısansa, səni bəyənəcəklər. Sən pissənsə, sənin ayağın qırıldısa, sən bir gün özünü pis, heç kimin başına gəlməsin. Sənin anan rəhmətə gedib, sənin ən sevdiyin yanında yoxdur və sən bugün onların verdiyi pulun müqabilində səhniyə çıxa bilmirsənsə, 2 dəfə səni bağışlayacaqlar, 3-cü səfər səni yerlə bir eləyəcəklər və səhnədə sənin nələrinsə atəşinə tutacaqlar. Bu cür məhçulluğa və bir növ bu cür nankörluğa görə həyatını qurmaq bir mənalı şəkildə səhvdir. Mən də tamamilə razıyam. Və belə qadınlar mənim üçün çox aciz, çox heyfim gəlir o qadınlara. Amma yəni ki, bu şöhrət pərəst insana, baxma, şöhrətli insanlar, məşhurlar hər zaman bu tələyə düşürlər deyə düşünürəm və mən də ona razıyam ki, hər zaman həyatımızda həqiqi olanlardan yapışmaq lazımdır. Həqiqi sevgi, həqiqi dostluq, həqiqi insanlar. Qalanı yalandı məncə. Sənət fədailəri həmişə olur və gəlin görək, bəs indi maqazin dünyasında sənət fədailərindən söhbət edəcək, yoxsa elə belə görsənən ulduzlardan? Aktyor Bradley Cooper'dan hamilə olduğu deyilən müğənni Lady Gaga haqqında yazılanlara cavab verib. İfaçı Twitter səhifəsində xəbəri təkzib edib. Hamiləyəm, hə, mən hamiləyəm, amma LG 6 albomuna. Qeyd edək ki, Gaga 2016-cı ildən üzərində işlədiyi albomu bu il təhvil verməlidir. Xatırladaq ki, Lady Gaga'nın Cooper'dan hamilə olması xəbərini Star jurnalı yaymışdı. Bradley Cooper rusiyalı model Irina Sheikhla vətəndaş nigahındadır və cütlüyün bir qızı var. Sosial media istifadəçiləri Leonardo DiCaprio'nun sevgi münasibətləri ilə bağlı statistika hazırlayıb. Aktyor sevgililərinin 25 yaşdan aşağı olmasını istəyir.
Ötən ildən etibarən özündən 22 yaş kiçik Argentinalı model Camila Maronla birlikdə olan aktyorun bu münasibətinin uzun ömürlü olmayacağı deyilir. Bir ay öncə depressiyadan əziyyət çəkdiyi bildirilən Justin Bieber sosial media hesabında yayılan məlumatı təsdiqləyib. O, özünü dünya ilə əlaqəsi kəsilmiş kimi və qəribə hiss edirəm deyə paylaşım edib. 25 yaşlı sənətçi sözlərinə belə davam edib. Həmişə yaxşılaşıram, buna görə narahat deyiləm. Sadəcə, əlimi uzatmaq və mənim üçün dua etməyinizi istəyirəm. Qeyd edək ki, ötən il Hailey Baldwin-lə evlənən müğənninin bir neçə gün öncə ayrılması ilə bağlı xəbərlər yayılmışdı. TV8-in sahibi, aparıcı Acun Ilıcalıdan yeni boşanan Şeyma Subaşı bu dəfə də paltarlarını satacağı haqda xəbərlə gündəmə gəlib. O, Instagram hesabının hekayə hissəsində qardirobunun şəklini paylaşıb. Subaşı fotoya, bəzilərini satsam ya da bağışlasam, bu mövzuda kim mənə kömək edər? Başlığını yazıb. Şeyma bu addımı Acunun onun yaşadığı evi satışa çıxarmasından sonra atıb. Qeyd edək ki, Ilıcalı və Subaşının bir övladı var. Melissa hazırda atası ilə yaşayır. Ayrılıqdan sonra Acun model Itır Əsən, Şeyma isə DJ Guide Seniya ilə sevgilidir. Azərbaycan 6 ildən sonra Böyük Britaniyada keçiriləcək London Eurovision Party tədbirinə dəvət olunub. Yarışma ərəfəsində müğənni Çingiz Mustafayev Café de Paris-də səhnəyə çıxacaq. 12-ci dəfə təşkil olunan yığıncaq aprelin 14-də baş tutacaq. Məlumatı dəbdəbəli gecənin təşkilatçıları Info Azərbaycana təsdiqləyib. Məlumat üçün qeyd edək ki, artıq 13 ifaçı partidə iştirakını təsdiqləyib. Xatırladaq ki, Azərbaycan tərəfdən sonuncu dəfə sözü gedən tədbirə 2013-cü ildə Nigar Cəmal qatılıb. Maserati. Bu ad çox mənə tanışdı. Əslində, çox eşitdiyimiz sözlərdən biridir, amma haqqında heç nə bilmədiyim. Çünki bu bir avtomobil növüdür və onun arabası var sujetində. Bu avtomobil növündən danışacaq. Amma mənə elə gəlir ki, sən bu haqda bilirsən. Ümumiyyətlə, sən avtomobillərlə necə darın? Avtomobillərlə çox yaxşı darım. Çünki avtomobilim var. Avtomobilim var, amma çox gülməlidir ki, mən... Maseratini yolda göstərsələr tanımaram. Gözəl maşınlara həmişə baxır, ürəyim gedir avtomobillər üçün, amma onları bir o qədər ayırt edə bilmirəm. Mənim üçün adətən bir cip var, bir də balaca maşın var. Yol təsəllicə hatchback-in fərqini də öyrənmişəm. Yəni bir xeylaq irəli getmişəm. Belə və Maserati. Deməli, italyan lüks brendidir. Çox maraqlıdır ki, bax, 2 il bundan əvvəl sən demək Çində, Çin bazarında özünün düz 4336 nəqliyyat vasitəsini geri çağırıb. Yanacaq doldurma borularında olan problemə görə. Hə, çox maraqlıdır ki, və deməli, Quattroporte və Ghibli modellərini geri çağırıb. Deməli, 2013-2015 istehsalı və 2013-2017 istehsalı olan maşınlarda. Məsələ ondadır ki, Ulduz, sən deməli, özə qoy deyim, Çinin Dövlət Bazar Tənzimləməsi Administrasiyası bu qərarı verib. Sən deməli, o yanacaq doldurma borularında olan sızıntı baş verə bilər və bu da maşının alışmasına səbəb ola bilər. Yəni, ciddi səbəbdir və insanların ölümü ilə əməli başlı, yəni həyatları təhlükədə ola bilərmiş və buna görə də geri çağırılıb və bu qüsurlar şirkətin öz hesabına bərpa olunacaq. Məncə olunmalıdır, yəni onların öz səhvidir deyə düşünəm. Hələ-hələ o qədər pul verib alırlar. Yəni, bir də cəmatı işə salıblar, bir də geri apar, onu yenidən təmir elətdir. Amma mən də sənin kimiyəm, yəni elə də çox başım çıxmaq. Hətta bir dəfə yadıma gəlir ki, dedim ki, bu nə deyə? İnsanlar avtomobildən danışanda, mən ümumiyyətlə elə bir ki, başqa dildə danışırlarmış kimi qulaq asıram. Bir gün açdım, dedim ki, mən öyrənəcəm də bu modellər, maşınlar haqqında. O qədər ki, marağım yoxdur, mən ümumiyyətlə yadımda qalmadı heçlə, başa düşmədim. Bəlkə istifadə eləsəm, bəlkə də mən olar. Duz, bax, mən də avtomobillə çox bir o qədər tanışdığı, təması olan bir insan deyiləm. Və düşünürəm ki, bu bilirsən nə əlaqədardır. Ya, deməli, ailədə uşaqlar, qızlar daha çox körpə vaxtından atalarının yanında otururlar, oğlanlar kimi. Maşını sürməyə öyrənirlər və bununla da maşınla təmasları daha çox olur.
Amma məndə belə hal deyildi. Mən adətən ictimai nəqliyyatdan istifadə edirdim və ona görə də mən hətta bilmirdim ki, sürət qutusu, səhv eləmirəm, yəni maşın hansı sürətlə gedirdi və onu belə bilmirdim ki, o yumru işarələrdən hansı göstərir, nəyi nə göstərir. Bu mənim üçün o qədər çətin oldu maşından tanışdıqda. Yəni çox çətin və bilirsən niyə? Çünki xüsusən də taksilərdən istifadə edirik. Taksidə də əlbəttə arxa hissədə otururuq və keyflə rahat gedirik. Yollara da baxmırıq, heç nəyə baxmırıq. Yəni maşın deyim, əslində insanın hər bir mövzuda məlumatı olmalıdır. Mən belə düşünürəm. Yəni mən ümumiyyətlə hər şeydən maraqlanan bir insanam. Amma yenə də hər şeyi də bilə bilməzsən əlbəttə ki, nələrdənsə kənarda qalırsan. Amma yenə də məlumatlı olmaq lazımdır deyə düşünürəm. Ona görə də nə etmək lazımdır? Əlbəttə ki, baxmağa nə var izləmək lazımdır. Çünki baxmağa nə var da hər şeydən var və siz burada hər barədə məlumat ala bilərsiniz. Elə növbəti rubrikamız kimi gəlin birlikdə öyrənək görək Maserati avtomobilləri necə avtomobillərdir və hansılardır? Dünyanın bəlkə də hazırda ən çox tərcih edilən lüks avtomobillərindən Maserati markası bir İtalyan nəhəngi olaraq tanınır. Adətən, qara və boz rənglərinə üstünlük verilən Maseratilərin illər öncə pərdə arxasındakı qurucusu kimdir? Maseratinin hekayəsi bir çox əfsanəvi İtalyan markasında olduğu kimi ailə üzvləri arasındakı birliyin nəticəsində ortaya çıxır. 1914-cü ildə Bolonyanın qəlbində Alfieri, Attor, Ernesto və Bindo adındakı Maserati qardaşlar Societ Anonim Officin Alfierini qurdular. Avtomobillərə qarşı amansız sevgiləri ilə tanınan bu dörd qardaş, ustalıqları və vizyonları ilə həyatın özü kimi enişlər və çıxışlarla dolu 104 illik markanın tarixini birlikdə yazdılar. 20-ci əsrin başlarında avtomobil istehsalı butik sayıla biləcək yüzlərlə marka tərəfindən gerçəkləşdirilirdi. Bunlardan biri də Diatto idi. Alfieri, Bindo və Ernesto Maseratilər Diatto üçün 2 litrlik bir yarış avtomobili ilə ilk avtomobillərini istehsal etdilər. 1926-cı ildə Diatto avtomobil yarışlarında uzaqlaşma qərarı aldıqda Maserati yoluna özü davam etməyə başladı və marka gerçək anlamda bu tarixdə quruldu. 1926-cı ildə istehsal olunan gerçək Maserati, əfsanəvi yarış parkuru, Sicili adalarının möhtəşəm mənzərəli bir o qədər də çətin virajlarını özündə cəmləyən Targa Florio-nu Alfieri platformasında qazandıqdan sonra illərdir çəkilən əziyyətin qarşılığını gördü. Bu tarixdən sonra artıq geri dönüş yox idi. Maserati bundan sonra 4, 6, 8 və 16 silindirli yarış avtomobillərini bir-bir inkişaf etdirməyə başladı. Maseratiyə bu böyük dönüşü yaşadan Alfieri 1932-ci ildə həyata gözlərini yumsa da geridə qalan 3 qardaş avtomobillər istehsal etməyə və yarışlarda uğurlar qazanmağa davam etdilər. İlk dönəmlərdə Maserati ailəsinə aid olan firma bir zamanlar Ferrari ilə ortaqlıq qurmuş və sonradan bütün ortaqlıq qurub uğur qazanmayan lüks avtomobil istehsalçılarının aqibətini yaşayaraq iflas etmişdi. Ancaq 1968-75-ci illər arasında Citroen markasının Maseratini satın alması ilə yenidən həyata dönmüşdü. Sonradan Ferrari-ni də satın almış Fiat tərəfindən 1993-cü ildə satın alınmışdı. Bəs bu əfsanə avtomobilin loqosu necə? Nəyisə simvolizə edirmi? Maserati loqosunun adı Trident idi. Maserati tarixindəki bütün yarış avtomobillərində istifadə olunan bu simvol Maserati avtomobillərinin hər uğuruna və zərafətinə eşlik edərək markanın və tasarımının, performans və texnologiyasının inkişafı ilə birlikdə onun ayrılmaz bir parçası olub. Maserati tarixindəki ikonik bu simvol 16-cı əsrdən bəri Bolonyada Maggiore meydanında yüksəlir. Maserati Trident loqosu həm Bolonyanı, həm də markanı təmsil edir. 1920-ci illərdən, yəni markanın yarandığı gündən etibarən bu simvol Maserati avtomobillərində istifadə olunur. Günümüzdə də bu dahi uçbaşlı nizə Maserati modellərinin sambalını qoruyur. We'll be right back.
dostlar, gəldik, çatdıq baxmağa nə varın sonuna. Ümid edirəm, bugünkü verilişimizdən razı qaldınız, bugünkü məlumatlarımızdan razı qaldınız. Mənim üçün burada olmaq doğrudan da çox xoş idi. Əgər verilişin təkrarını izləmək istəyirsinizsə, o zaman aşağıda gördüyünüz YouTube kanalımızdan izləyə bilərsiniz təkrarını. Həmçinin Instagram və Facebookdan da bizi izləyə, bizə yaza, fikirlərinizi yaza bilərsiniz. Belə, hörmətli tamaşaçılar, bəli, Ulduz da dediyi kimi, mən əminəm ki, maraqlı bir veriliş oldu sizin üçün və mənim əynimdə gördüyünüz bu gözəl geyimə görə hər dəfə olduğu kimi yenə də Bahar Butikə təşəkkürümü bildirirəm. Hal-hazırda onların da ünvanını görürsünüz, istədiyiniz vaxt gedib gözəl geyim seçə bilərsiniz. Biz gedirik ki, yenidən gəlməyə, biz izləməyə və gözləməyə unutmayın. Sağ olun, salamat. Sağ olun.